Yeni dövr Azərbaycan ədəbiyyatına aid deyil. Həyata, varlığa, demokratik realistə baxışların güclənməsi. Əzizab sözlər burada bir şeyi nəzərdən qaçırmayın ki, burada bütövlükdə yeni dövrdən söhbət gedir. Yəni, belə desək, 1600-ci ildən başlayaraq 1918-ci ilə qədər, yəni yeni dövrün bütün mərhələləri öz əksini tapıb. Demək, həyata, varlığa, demokratik realistik baxışların güclənməsi 17-18-ci əsrlər yeni dövrün birinci mərhələsinə aiddir, düzdür. İlk bədii tərcümə nümunəsinin yaranması. İlk bədii tərcümə nümunəsi ədəbiyyatımızda belə bir fikir var ki, Füzulinin Hədis-i Ərbəyin əsəri ilə başlayır. Demək, testin doğru cavabı B variantı, çünki bu orta dövrə düşür. B variantda baş verən hadisə orta dövrün əlamətidir. Azərbaycan qərbədən mədəniyyətlərin yaranma şəbəkəsi 19-cu əsr xüsusilə burada vazihin rolu böyükdür. Xalqımızın milli müstəqillik düşüncəsinin tam şeydə tədarük etməsi Koroğlu dastanı dövrünə çıxır. Bu da 17-18-ci əsrlərdir. Aşıq şeirinin yeni janr və formaları meydana gəlməsi, bu da xüsusilə 19-cu əsrə aid bir fikirdir. Testin doğru cavabı B. Bu fikir orta dövrə aiddir.